Şimdi biz keçən e, günlərdə bundan öncəki günlərdə Ermənlərin Türkiyədə 57 də nə vakfının olduğunu, vakıf qurduqlarını, 57 ədəd. Bunun 52 tərəzi İstanbuldadır. E, geri qalan Diyarbəkir, Mərdin, 2 də nə Hatayda və Kayserdə. Toplam 57 vakfı var, 21 də nə okulları var, 15 də nə təşkilatları var, 10 tanəyə yaxın qəsdə və dərciləri var. Bunların hepsinin olduğunu açıqladık. Bunu açıqlayışən insanlar dedi ki, ya bunu abartmayın. Niyə Türkiyəni olub bu, Erməni bu qədər Türkiyədə varmı falan? Biz bunun üzərinə, bunların adreslərini yayına verdik. Yəni kəndi saytlərdən aldı, kopyaladı, kəndi Twitter və Facebookumuzda yayınladık. Sitemizdən. Bunu görən Ermənilər bir az endişeləndilər. Bu bizim adresimizi ki, təşriflədir, ifşa edir. Bu bizim e, millətə hədəf göstərir. Bu irqçılıq və milliyyətcilik aparır. İkinin nifrət yayır bu dərnəy. Bunu götürdülər. Bizi şu anda İstanbulda çağlayan məhkəməsində adliyasında bizi məhkəməyə verdilər. 216-cı maddə Türkiyədə ırıcılıq və milliyyətcilikdən kim və nifrət yaymaqdan dolayı məhkəməyə verdilər. Suçdurucunda bulundular. Və şu anda məhkəmə e, üçerəci başladı. Amma bunu demək lazımdır ki, onların bizə qapdığı bu aslında o adreslər falan deyil. Onların asıl sıxıntıları e, asimlərin bizim çalışmalarımızın onları rahatsız etməsi və bunlar 2015 100-cü yıla gəldiyimizdə, 100-cü ilları tamamlamağa hazırlıq gördüyü dövrdə qarşılarında belə çalışan təşkilat, bir dərnək görmək istəmirlər. Və bunu kəndliləri becərəmədiklər, bunun kəndliləri üstəsindən gələmədiklər üçün ə, Türkiyənin məhkəmələri ilə, Türkiyənin çeşitli qurumları ilə bizi diskalifiye etmək istədilər. Yəni pasivizə halə gətirmək istədilər asimləri. Amma bunda bilsinlər ki, asimlər daha da güclənir. Şu anda ə, atadığımız il təmsilçilərimiz vardı. İstanbul, Yalova'da, Bursa'da, Muğla'da, e, Uşak'ta hər yerdə vardı. Şu anda Muş və Sivas'da atadır. Muş və Sivas'ı da açdıq. E, çeşitli Avropa şəhərlərinə, ölkələrinə də atamaya başlayırıq. Getdikcə böyüyür. Tələb də çoxaldı. Bunların bizə bir əlöyü oldu bizə məhkəmə açaraq da da bizi gündəmə gətirib da da insanların bizi tələb etmələri, insanların bizə də da uyulmalarını sağladılar. E yani Biz ədalətin tərəfində. Hə, təbi təbi ədalətin tərəfində. Biz kimsəyə e, gizli bir şey açmamışıq ortaya. Bunların fəaliyyətlər, bu vakıfların 3 e, həron denen bir vakıfları var. Bu vakıf 26 də nə daşınmaz mülkü var bir yerdə, o İstanbulda. Bunun bir də nə iş hanı var. İş hanının aylıq kirayəsi 400.000 dollardı illığa vuranda 5 milyon dollara gəlir. Sadə bir tənəsinin. Şuna bilirsə bunun 26 təne əmlak e, mülkü var. Bunların kiralarını və verdiyi kiraları hesablayanda bir tənə vakfı 10 milyon dollarlara hükmedir. Yəni onlar o paranı nəyin edirlər? Ha, biz harcın. onu soruruq. Biz də de dövlətə məsələ Başbakanlığa yazdık, İçişləri Bakanlığına yazdık. Bunlar bu parayı nəyə xərcləyirlər? Bu paralar nəyə gedir? Bizim endişəmiz bu paraların Avropadakı diasporaya getməsinə Erməni diaspora. diasporası. Erməni diasporası ilə bir işbirliyi varmı? Bunu şeyə sorduq biz iç işlərinə. Bu e, vakıflar gənar müdürlüklə yazdık ki, bunların yönəticiləri kimdir? Bunların keçmişləri nələrdir? Bunların ailəsi kimdir? Bunlar e, Erməni diasporası ilə bir bağı var mı, yoxmu? İndi bunların vakıflarının seçimi var mart ayında. Mart ayındakı seçim üçün hündürdən bir-birinə düşüblər. Bir-birindən döyüşürlər, qovqa yapırlar ki, biz başa gələsiz, başa gələsiz. Acaba niyə döyüşürsüz? Bu seçim niyelə önəmlidir? Bir diasporo tərəfi var, bir də diasporo şeydən dəstəkləməyən, biraz uzaq duran tərəf var. Və bunlarca da Erməni deyil, Mardindəki Suriyanlılar da bura güydürlər. Və şu anda vakfın içərisində kimə, kimə dəyil, bu paralar nəyə gedir? Biz bunu belə ortaya atıb məktublar yazarkən bunlar rahatsız olurlar. Çünki dövlət bizim dövlətdə e, dərnəklərin, vakfların işləyişi başqa türlüdür. Nəhsildi? Məsələn biz dərnək başkan uğur gedir, bəyan edirik il sonu deyir ki biz bu qədər pul aldıq, bu qədər verdik. Bizim bəyanımıza bağlıdır. Amma ki biri şikayət edəndə, biri bir şeyə itiraz edəndə, bir şey biri isminizik edəndə dövlət gəlir dəftərləri kontrol edir. Onun üçün biz indi bunu dilləndirdiyimiz üçün, bunu konuştuğumuz üçün şimdi bunlar göz önünə gəldilər. Şimdi zaten deyirəm ya endişəmiz var bizim. Endişələrimiz sadəcə bu paranın e, nəraya getdiyini bilməməmizdəndir. Bu parayı biz her şeye yora bilərik. Diasporaya gedə bilər, PKK-ya gedə bilər. Bu parayı başqa işlərdə qullana bilər. Yəni Türkiyədə Türklərin parasıyla, Türklərin parası ilə Türklərə qarşı çalışma yapırlar. Qazandıkları parayı. Yəni 10 milyon dollarlar hesablanır. Yəni 1 ildə, 1 senedə 10 milyon dollar. Bunlar az paralar deyil. Ya bu paraları nəyə xərcləyirlər? Bunlar bu paralar kimlərə verilir? Kimsə bilmir. Dəftərdə yazıb Əhmədə verildi, Məhəmmədə e verildi. Amma kim bu Ahmet, kim bu Mehmet? Kim nərə harcıyıbsan bəlli dəyir. O kulları var, o kulları paralı. 21 dənə okulu var. Türkiyədə nə qədər erməni uşağı var ki, 21 okulu doldursun. Bu okullar niyə açır? Dərnəyi açıblar, dərgilər açıblar. Və biz Azərbaycanına da yazı yazdıq. Azərbaycan Birleşik Qeydicində yazılacaq ki, bazı türk dərnəkləri ilə bu dərnəklərin ortaq çalışmaları var bu türk dernekləri ismi türk olan, ismi türkçə qoyulan derneklərin acaba Azərbaycan da çalışmaları varmı, yoxmu? Tərəfimizə bilgi verilsin. Və o listələri biz Azərbaycana da veririk. Və Azərbaycan da deyib bunu incələyib, qulununda bizə xəbər verin. Bilgi istədik. Vəcüm onlardan ən dişəsi aslında o adreslər falan deyil. Bunlar asimlərin bu işləri belə irdeleməsini, bu işləri önə çıxarma, göz önünə gətirməsindən rahatsızdılar. Və asimləri 100-cü ildə qarşılıqda görmək istəmirlər düşünə bilirsiz biz adres yayınıramışıq bu mənim şəxsi Twitter hesabımdır Twitter səhifəmdir verdiklər edirəsdə deyirlər ki dərnəyi qopadın bu dərnəyin kəndi veb saytı dəyl ki saytda deyir ki bu mənim şəxsimindir yəni məni hədəf göstərəndə ki göksəl gülbəyin sitəsini qopadın Ama direk deyir ki dərnəyi qopadın. Niyə sənin dərnəklə nə işin var? Dərnəyin saytında yayınılmış, bu veb saytında yayınlanmamış ki. Şimdi burada zaten e, rahatsızlık tabi verir. Şu anda Avropada olsun, Türkiyədə olsun, Azərbaycanədə olsun, e, Azərbaycan diasporası ilə Türkiyədəki dərnəklər birlikdə hərəkət edirlər. Bunu Fransa'da çün, Cumhurbaşkanı İlham Əliyevin getdiyində e, Ermənilər e, Azərbaycan cümhurbaşkanına protest edəndə türk təşkilatları ilə Azərbaycan diasporası təşkilatları da Erməni e, Birleşik şey üçün səfirliklərin önündə onları protest eddilər. Orda bile birlikdə hərəkət etdilər. Yəni bundan sonra da zaten onlar bir şeyin fərqində biz də de ora deyilik. Biz bir millə isək bir diasporamız olacaq. Yəni biz iki dövlət ola bilərik amma diasporamız bir olacaq. Birlikdə hərəkət edəcəyiz və bundan da çox rahatsızdılar. Bunlar e, indi bizim bu ortaq çalışmamızdan e, kendirləri e, artıq baş edətməməyə başladılar bu ortaq çalışmamızın üstədir. Bu da bizə göstərir ki, biz demək ki, illərləca ayrı çalışaraq bir xata yapmışıq, yanlış yapmışıq. Yəni özümüzü zəyif düşürmüşük. Əl e, yumruq olacağımız yerdə barmaq olmuş. Barmaqlarımızda qırıblar. Amma biz indi yumruq olmuşuq. Yumruq olduğumuzda bunlar o yumruğun öndə dayanamayaclar. Və bu qısa dövrdə bunların 97 il çalışdıqlarını biz bu qısa dövrdə nə qədər bunları geri attığımızı indi baxdığımızda hesablayabilirik. Onun üçün birlikdə çalışmaqda fayda var. Ümidişdə sanə e, diaspora tərəfindən təşkil etdiyimiz dəstək bizə materiallar lazımdır. Bu e, malzeme lazımdır. Bu Bundan... məhkəmə məhkəmədə. Məhkəmədə şona şu təbi, e, şunda Azərbaycan tərəfindən yalnız haqqdan gələn dəstək var. Bir də bizim Bakıdakı Beynəlhəqq diaspor mərkəzi Bədəmənin, yəni e, İsmail Ağayevgilin şunda dün də aradılar bizi. Hətta məhkəmə başladığında məhkəmənin önünə gələcəyimiz, Azərbaycandan bir qrupun gəlib orada sizin yanınızda hüquqi dəstək olacağını kəndimə bildirdilər telefonla. Və buradan təbişmal bəyə e də, ağayevə e də təşəkkür edirəm. Gələcəklər. Bizim protokolumuz var, ortaq təşkilatımızdır. E, Avropanın çeşitli bölgə, Rusiyada olan qrupların da bu önümüzdəki günlərdə dəstək açıqlamaları olacaq. Türkiyədə bizim dərnəklər açıqlama yayıyır. Məsələn dün e, sitelər sitelərə düşdü. Van-dakı təmsilçilərimiz bir qrup gəldilər e, Iğdırda e, başa açıqlaması yaptılar. Biz bunun yanındayıq, başcanın yanındayıq, başqanımızı dəstəkləyirik gerekirse məhkəmə önünü kütlələrlə, qalabalık kütlələrlə gəlib yığılacağıcaz deyə e, bə bəyanatlarını verdilər. Şu anda e, hər bizimlə birlikdə çalışan, bizi tanıyan təşkilatlar e, belə peydər bir aradan-aradan açıqlamalar apararaq dəstəklərini bizə bildirirlər. İndi bizim e, 22 aralıqda, 22 aralıqda Qarşda e, bir yürüyüşümüz olacaq. Yürüyüşün e, şeyi də dün Taksim Meydanı, bu gün Qarş Cümhuriyyət Meydanı lanət olsun Asalaya diye e, e, bundan önce şeyde Paris'te e, şehit ettiği e, Yılmaz Çolpan diplomatımızın yıl dönümüdü. 30. yıl dönümüdü. Bu yıl yıl dönümünün adına bir de e, Avustralya'nın Güney Heyetinde Karabağ'ı Qarabağ özerk cümhuriyyət Erməni cümhuriyyəti qəbul etmələrindən dolayı təbqi yürüyüş yapacağız. Həm bu özerk olaraq qəbul etmək üçün Avstriya yarıb Avstriyaya protest edəcəyiz, həm də asalıya protest edəcəyiz. Yəni həm Azərbaycan və bu şeyə yürüyüşə də Beynəlhaq Diyaqspor mərkəzi İsmayılğağa gündə bir qrupla qatılacaqlar. Onlar da açıqlama yapacaqlar. E, Ortak olaraq burada da yenə Azərbaycan və Türk diyaqsporu birlikdə hərəkət edəcəyiz. Yəni birlikdə bir şey. Bu yürüyüşə Ərzurum, Sivas, Ərzincan, Ardahan ığdır, Qarş, eee, Van, Muş bittir. Bu şəhərlər qatılacaq. Yəni hədəfimiz 1000-1500 nəfəri orada yığa bilmək, orada bir yürüyüş yapmaq. Çünki Ermənilər qarşı sanki qurtulmuş bir şəhər kimi görürlər. Çox rahat hərəkət edirlər. Otellərin qabağındakı bayraq asılan yerlərdə Erməni bayraqları var. Nə belə şeylər var. Yəni bir Qarş халqına bir cəsarət verə bilmək. Qarş халqunun da Biz burdayıq, bərabərliyik, siz də bundan çəkinməyin, bura gələcəkən təbqi göstərin deyə. Cəsarətləndirmək üçün təbqimizi ortaya buraxacağıq. Bu da dediyim kimi, yəni bu yürüyüşün də təsiri olacağını sanıram. Sanıram, çünki bölge artıq bu işi qaldıra bilmir. Artıq ermənilərin bölgəyə gəlib belə yürüyüşdə göstərilər, əfəndim, toplantılar yapması bizi razı edir.